Xırdalan şəhərində, Xırdalan dairəsinə yaxın, 2 sot torpaq sahəsində şəxsi istifadə üçün inşa olunmuş belə bir gözəl 2 mərtəbəli, 5 otaqlı, içində olan əşyaları ilə bərabər satılan kubcalı həyət evimiz satılır. Belə bir həyət yanı sahəsi var. Kubcalıdır, qeyd etdiyim kimi kürsülüdür, şəxsi istifadə üçün tikilib. Və qeyd edim ki, evin arxasında özünə aid qaraj da var, maşın saxlamaq üçün. Həyətində kifayət qədər yer var, düzdür, 2 maşınlıq. Daxil olaq evə. Evimizin giriş hissəsi, geniş koridor, ikinci mərtəbəyə qalxan pilləkən. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Sağ hissədə qonaq otağı. Qeyd etdiyim kimi, evin içində olan əşyalar qalır. Yaxşı qiymətə təşrif olunur. Kubcalıdır, qeyd etdiyim kimi. Bu hissədə mətbəx, geniş mətbəxi. Evimiz tam qoşadaşdır. Orta divarlarına qədər qoşadaşdır. Burada digər yataq otağı və buradan qaraja girişdir. Yol tərəfdən qapısıdır. Yəni evin arxasına düşür. Qarajda evin içinə də daxil olmaq olur. Burada bu hissədə böyük sanuzel. Qalxaq ikinci mərtəbəsinə. İkinci mərtəbədə böyük koridor. Koridordan balkona çıxışdır bu hissədə. Yataq otaqları iridir. Bütün pəncərələrin qarşısı açıqdır, hər biri. Kifayət qədər iri evdir. Qeyd etdiyim kimi tam kubcalıdır, Xırdalan dairəsinə yaxın. Qiymət 135 min manatdır. Endirim nəzərdə tutulub. Əlaqə nömrələrimizə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.